Azərbaycanla sərhədlərin demarkasiyası ve delimitasiyası istiqamətində işləri aktivləşdirmək lazımdır. Regionda düşmənçilik atmosferinin dərinləşməsi yol verilməzdir. Bu fikirləri hökumətin iclasında Ermənistanın baş naziri Nikol Paşinyan səsləndirməklə rəsmi Bakı ilə yüksək səviyyədə danışıqlarda iştirak etməyə hazır olduğunu və konkret təkidlər gözlədiyini bildirib. Bununla da Paşinyan sülh danışıqları üçün İlham Əliyevlə görüşə hazır olduğuna işarə edib. Bəs görəsən Nikol doğrudan mı sülhə razıdır, yoxsa rəsmi Bakının sərt mövqeyi fonunda İrəvanın yola gəldiyi obrazını yaradır? Əsas onun verdiyi açıqlamalar deyil, atacağı addımlardır. Çünki oxşar açıqlamaları əvvəllər də etmişdi müharibədən sonra. Amma reallıq göstərdi ki, tam onun tərsinə yönəlik siyasət yürüdü. Ona görə əsas atacağı addımlara fikir verməliyik. Əsas açıqlaması bu olmalı ki, Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanıyır. İstiqamətlər hələ ki, bir açıqlaması yoxdur. İkisində yenə də Minsk qrupunun köməyə çağırır. Ona görə onun yeni açıqlamalarından belə deyək, sürpriz kimi gəlmədi. Əsas görək hansı addımları atacaq. Ondan sonra onun siyasətinə qiymət vermək olar. Paşinyan danışıqlarda yenidən varlığı ilə yoxluğu bilinməyən ATƏT-in Minsk qrupunun iştirakını arzulayır. Üstəlik, sərhəddə beynəlxalq monitoring mexanizminin işə salınması təklifini gündəmə gətirərək, bunun üçün ya kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı, ya da Minsk qrupu həmsədirlərinin gəlişini dəstəkləyir. Ekspertlərin fikrincə, Paşinyan bu siyasi manevrlə prosesləri əvvəlki ölü vəziyyətə qaytarmaq istəyir. Paşinyan yenə də öz cığallığından əl çəkmir, öz təsdiqindən əl çəkmir. Burada yenə də ATƏT-in Minsk qrupunu nəzərə tutur və ATƏT-in Minsk qrupu çərçivəsində, KTMT çərçivəsində bu məsələlərin çözümünü görür. Azərbaycandan istənilən səviyyədə danışıqlara getməyə hazır olmasını çox gözəl, çox yaxşıdır. Biz də bunu müsbət qarşıladıq. Olsun, amma yenə təkrar edirik. Həmin üç tərəfli imzalanmış həmin o anlaşmaya çərçivəsindən, bunun çərçivəsindən kənarda hər hansı bir anlaşmaya və razılaşmaya gəlməyin yeri yoxdur. Və buna da biz gedən deyilik. Paşinyanın bizim əraziləri işğal etmək niyyətimiz yoxdur. Niyyətimiz suverenliyimizi və ərazi bütövlüyümüzü qorumaqdır açıqlaması isə Azərbaycanın sərhəd istiqamətində mövqelərindən geri çəkilməsini istəməsinə işarədir. Bu baxımdan Nikolun verdiyi bəyanatlar qeyri-səmimi görünür. Əsas məqsəd vaxt qazanmaq, rəsmi Bakını sərt mövqeyindən yayınmaq üçün sülh məramlı obraz yaratmaq və nəticədə üzərinə götürdüyü öhdəliklərdən boyun qaçırmaqdır.